Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada kupçalı, 3 otaqlı bir ev satılır. Tam olaraq məktəbin yanında çox gözəl bir ərazidə yerləşir. Hal-hazırda evin həyətyanı sahəsindən çəkilişə başlamışam. Çardaqlı həyəti var, bir avtomobil daxil ola bilir. Baxın bu formada çardaqlı həyəti var. Keçək evin daxili hissəsi ilə tanış olaq. Kürsülüdür, qoşa daşlı, kupçası var, həyətə maşın daxil ola bilir. Bunları qeyd edirəm ki, hər dəfə bu sualları bizə ünvanlayırdınız. Evə daxil olduq, dəhliz forması bizi qarşılayır. Baxın bu formada dəhliz sahəsi var. Bütün otaqlar dəhliz vasitəsilə bölünür. Sağdan davam eləyək. Sağda baxın bu formada otaqlardan biri. Burada evin qonaq otağı genişdir, işıqlıdır. Qiymət 75 min manat. Təyin olunub. Real alan dostumuz gəlsin, qiymət yenə də ev sahibi ilə danışıq əsnasında müzakirə edilə bilər. Sağdan davam eləyirik burada. Digər otaq. Və burada isə sanitar qovşaq. Qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir, mərkəzi kanalizasiya sisteminə də qoşulub. Burada isə evin mətbəx sahəsi. Xırdalan şəhərində 8 nömrəli məktəbə yaxın bir məsafədə yerləşir. Tam olaraq yanında yerləşir. Qiymət 75 min manat. Kupçalı, 3 otaqlı şəxsi bir ev. Sağ olun, salamat qalın.